Salam dəyərli izləyicilər, dəyərli müştərilər. Bir dənə Binə Savxozda çörək zavodunun yanında. Bax belə bir evimiz çıxdı satışa. Evin qiyməti 35 min manat. Reallıq olsa yenə də endirim olacaq. Bura evimizin mətbəxidir, dəyərli izləyicilər. Gəldi. Bir yataq otağı buradadır. Bura sanuzel sanitar qoşağının kafel metlağı qalıb. Burada evimizin bir yataq otağı. İşıq sistemi çəkilib, işıq sayğacı da qoyulub. Burada evimizin qonaq otağı. Evin qapılar qalıb, dəyərli izləyicilər. Bir də hamam tuvaletin kafeli qalıb. Bu evin qiyməti 35 min manat. Dəyərli izləyicilər, reallıq olsa yenə də endirim olunacaq.